Bakının aeroport yolunda sərnişin avtobusuna çırpılan yük avtomobilinin sürücüsünün kimliyi məlum olub. O, Qobustan rayon sakini 2002-ci il təvəllüdlü Əzizov Mahmud Babagözəl oğludur. Əzizov şübhəli şəxs qismində saxlanılıb. Qeyd edək ki, hadisə bugün səhər saatlarında Heydər Əliyev Beynəlxalq Hava Limanı, Mərdəkan avtomobil yolunun Suraxanı dairəsi adlanan hissəsində baş verib. Belə ki, Mərdəkan istiqamətində hərəkətdə olan 99DH343 dövlət qeydiyyat nişanlı Mercedes markalı yük avtomobili Ayşen LTD şirkətinin müvəqqəti istismarında olan 171 nömrəli müntəzəm marşrut xətti üzrə 10TH116 dövlət qeydiyyat nişanlı sərnişin avtobusuna çırpılıb. Nəticədə 5 nəfər ölüb. Xəsarət alan 21 nəfər isə xəstəxanaya çatdırılıb. İlkin məlumata görə yük avtomobilinin sürücüsü sükan arxasında yuxulu olub və hərəkət etdiyi zolaqdan çıxaraq sərnişin avtobusuna çırpılıb.